Adına özüm verim. Ver kardeş, ver. İlk sual buluşu. Kadın özü, yani öz həyat yoldaşım istəmir, ayrılmak istəyir. Bəli. Onun tələb edici mənim boşam. Bəli. Kişi də boşamır. Bəli. Qadın o halda ne eləməlidir? Deməli, kardeş soruşur ki, kadın öz yoldaşından boşanmak istəyir, amma ər ona talaq vermir. Bu cür suallarla da çox müraciət olunur və görürsən ki, hətta elə olur ki, artıq belə deyim, illər il keçib ki, artıq ayrılıb, ayrı qalıb. Amma kişi hələ də talaq vermir. Boşanmaq elə bir haldır ki, dəyərli qardaşlarım, çox ağırlı və hətta görürsən ki, illərlə bir-birlərini istəyən, bir-birlərini sevib, ailə quran insanlar elə bir şəkildə düşmən olurlar ki, bir-birlərinə dəhşət. Yəni, kişi baxır arvadına, deyir, mən bunu tanımırdım, bu necə deyişib? Yəni, eləncin olur. Çünki hər tərəfdən görürsən ki, ailəyə qatışanda aləm deyir bir-birinə. Ona görə belə məsələlərdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurduğu kimi, birinci növbədə onu bilək ki, Allah Rasulü qadğan edib qadına ərindən onu boşamağını istəməyi. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, qadın heç bir səbəb olmadan ərindən talaq tələb edərsə, münafiqdir. Hə. Deməli, ərindən talaq tələb edərsə qadın münafiqdir. Yəni, təsəvvür edin bu dərəcədə. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm icazə verməyib ki, qadın heç bir səbəb olmadan ərindən talaq istəsin. Və haçan istəyə bilər, o zaman ki, kişi dindən çıxıb və yaxud da içkiyə qoşanıb və yaxud da artıq günahlara batıb və artıq ailəni belə deyək də, baxmır, yoldaşına qarşı pis rəftar eləyir və bu zaman tələb edə bilər boşanmağı. Və belə halda əgər kişi talaq vermirsə, bu zaman yenə də məsələ qayıdır şəriət ölkəsində qazıya və yaxud da o ərazidə olan meçid imamı varsa, o bunu öz üzərinə götürüb onları nə edə bilər? Boşaltdıra bilər. Əgər kişi talaq vermirsə. Demək, Kemal qardaşım, bir bacıdır. Bəli. 7 ildir yoldaşı atıb gedib. 7 ildən sonra məsəl üçün buna yazır ki, WhatsApp-la səni boşadım. Yəni, ehtiyac yoxdur da, tutaq ki, meçid imamın yanına gedmək. Bəli, artıq yazdısa, bəli, kifayətdir. Bəli, kifayətdir. Yazdısa ki, səni boşayıram, artıq onlar, yəni, o iddə müddətini gözləyir, ondan sonra 3 ay, 3 ay müddətini, amma artıq ondan sonra boşanmış sayılır. Deməli, üzr istəyirəm, burada bir sual verirlər ki, məsciddə cümədə 2 dəfə azan verilir. İkisini də təkrar etmək lazımdırmı? Bəli. Ən doğru olan ikisini də təkrar etsə də yaxşıdır inşallah. Çünki 2 azan Osman radiyallahu anh xilafəti zamanı olub. Düzdür, bu cürdə arada ara yaxınlığı olmayıb ki, 5 dəqiqə. Hər hızlısı aralarında olub bir yarım saatdan, 40 dəqiqədən çox. Çünki birinci azan verilirdi ki, insanları çağırma. İkincisi artıq nədir? Namazın başlanması üçün, cümənin başlanması üçün. Amma bizdə də məsciddə verilirsə, ikisini təkrarlamaq olar inşallah. Sual verirlər ki, 3 ay ərzində kişi barışmaq istəyir, amma qadın barışmaq istəmirsə, belə olduqda kişi nə etməlidir? Yəni, mən dediyim kimi, 3 ayın içərisində ixtiyar kişidədir. Yəni, qadın seçim eləyə bilməz. Bu kişi barışmaq istəyirsə, vəssalam, deyir ki, qaytardım, vəssalam, artıq onun arvadıdır. 3 ay keçib, hocam, masalidir, düzdürmü? 3 ay keçdirsə, bəli. Bəli. Onda kişi istəsə, qadın istəməsə, qadın seçim sahibidir. Heç eləyə bilməz, məcbur eləyə bilməz onu. Yəni, qadın desə ki, istəmirəm, vəssalam. Niyə sahabələrin zövcələri onlara mənim ağam deyirdilər? Ya seyyid deyirdi, ağam. Subhanallah. Onlar öz ərlərinə, onlar Peyğəmbər sallallahu əleyhi və səlləmin hədislərini bilirdilər, dəyərli qardaşlarım. Bilirdilər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm qadınlar barəsində nə deyib? Ərlərinə itaət etmək barəsində nə deyib? Bizdə görürsən, qadın da sual verir mənə ki, mən deyir, evdə yemək pişirməliyəm, nə bilim, evi süpürməliyəm, nə bilim, plant şey tikməliyəm. Bunlar mənim haqqım deyil, mənim hüququm deyil. Yaxşı, ona nə edirdim sənə? O qaynana filmindəki bir dənə kuklanı gətirib qoyardım, ora qalardı. Yoxdur, da nə edirdim sən? Paltar yumursan, yemək pişirmək istəmirsən, filan şey eləmək istəmirsən və deyirsən ki, mənim hüququmdur, mənim haqqımdır. Elə şey olar. Bu sualları veriblər alimlərə, Şeyx Süleyman Ruhəliyə veriblər, deyirə, subhanallah, belə olmaz. Əksinə, belə olanda ailədə söz-söhbət olacaq, problemlər olacaq. O vaxtı qadınlar niyə görə ya seyyid edirdi, ey ağam deyirdi öz yoldaşı. Çünki bilirdi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyib ki, əgər Allahdan başqasına səcdə etməyə icazə verilsəydi, əmr edərdim ki, qadınlar öz ərlərinə səcdə etsin. Bu, biz nə deməkdir?
Çünki onlar bilirdilər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, qadın icazəsiz oruç tuta bilməz, nafilə orucları, nafilə namazları qıla bilməz, əri icazə vermirsə. Təsəvvür edirsən, nə deməkdir bu? Çünki onlar bilirdilər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, qadının cənnəti cəhənnəmi də kimdir? Əridir. İtaət eləyici gedici cənnətə. Heç sələməsin. 5 dənə namazını qılsın, orucunu tutsun, bir də ərinə itaət etsin, birbaşa cənnətə. Cümələri gəlməsin, sünnətlər qılmasın, heç sələməsin. Amma indiki qadın başa düşmür axı, deyir, yox, biz eyni hüquqlu olmalıyıq. Eyni hüquqlu olanda da ailəm deyir bir-birinə. Sual verilər ki, məsciddə sıxlıq olanda kürəyə səcdə etmək olar? Kürəyə səcdə, əgər yer yoxdursa, məsələn, o vaxtı biz, indi ləzgi məsciddə olanlar bilir, o qədər darısqal idi ki, hamı bir-birinin belinə gelir. Yəni, inşallah ki, problem yoxdur. Sual belədir, namazın birinci təşəhhüdündə salavat duası oxunmalıdırmı? Namazın birinci təşəhhüdündə salavat duası oxuma barəsində ixtilaf var. Bəzi alimlər söyləyiblər ki, sünnədə oxuma. Oxumasan problemdir, amma Şeyx Albani rahimahullah vacib görür. Deyib, oxumasan səhv səcdəsi və doğru rəy də budur inşallah. Doğrusunu Allah bilir, ha, yenə də ola bilə başqa tələbədən soruşarsın, desin sünnədir. Amma Şeyx Albani dəlillər gətirir və deyir ki, oxumaq vacibdir. O Peyğəmbər sallallahu əleyhi və səlləm namaz qılma adlı kitabı var. Orada bunları hamısını qeyd edir. Burada bir qardaş sual verir, deyir ki, salamu aleykum, molla kəbini sayılır, yəni telefonda. Molla kəbini, ümumiyyətlə, yəni mollanın yanına getməyə ehtiyac yoxdur. Yəni, ona görə də daha yaxşıdır ki, sünni məscidləri var, əlhəmdülillah gedib orada məscid imamlarında kəstirəsiz. Bu daha yaxşıdır inşallah. Sual verir ki, bir insan namazlarına səhlənkər yanaşıb, gah qılıb, gah qılmayıb. Əgər tövbə edərsə, keçmişdə zay etdiyi namazların savabı ona yazılır mı? Deməli, qardaş soruşur ki, gah qılıb, gah qılmayıb, bəli. Yəni, sonradan təzdən başlayırsa namazı keçir. Əlbəttə, yəni, hər halda Allah subhanətə Allah, əgər ondan öncə qıldığı namazları sadiq olubsa, ixlaslı olubsa, onların savabı yazılacaq ona inşallah. Yəni, yenə də baxır insanın Allah qorusun, dindən çıxmasına, yəni əgər o inkar edərək çıxırsa, o ayrı bir şeydir. Bir də var, məsələn, təmbəlikdən buraxır və s. Buyurun. Sual belədir ki, İmam Təbəri tarixində yazıb ki, Muaviyyə radiyallahu anhunun ordusu nizələrin ucuna musaf vərəqləri keçirmişlər. Bəli. Bu rivayət səhihdirmi? O elə tarixi hadisə kimi qeyd olunub, o barışı üçün eləyir. Yəni, gəlin Allahın kəlamına ki, o Quranın üzərində də birləşir. Əli radiyallahu anhunla bir yerdə. Amma o rivayətin səhih olduğunu bilmirəm. Belə tarixdə var, bəli. Əhlüsün alimlərindən Yezidə... Sifeyn döyüşündə olub, səhv etməmsə. Əhlüsün alimlərindən Yezidə və ya Muaviyyəyə tənə edən olubmu? Əhlüsün alimlərindən Yezidə tənə etməyə və yaxud da lənət etməyə ümumiyyətlə bu əhlüsünlərinin sifətlərindən deyil. Əhlüsünlə, yəni salih sələflər heç kəsə lənət etmirlər. Və yaxud da bəd dua etməyə. Peyğəmbər sallallahu əleyhi və səlləm bunu bizlərə qadağa edir. Necə ki, Şeyxülislam İbn Teymiyyə rahmehullah deyir ki, əgər Yezidin bu işdə əli olubsa, o buna görə cəzasını çəkəcək. Düzdür, deyirlər Yezid güya içki içən olub və yaxud da nə bilim məclislərində qızlar oynayır, nə bilim meymunlar olub və s. kimi şeylər qoşurlar ona. Hər halda bu şeylər onu İslam dairəsindən çıxarmır. Bu şeylər olubsa da belə, onların dediyinə götürsün. Bunlar hamısı günah olan əməllərdir. Və onun əli olubsa, Yezidin ölümündə, buna görə qiyamət günü cavab verəcək Allahın qarşısında. Yəni bizim onu nəsə söyməyimiz, lənətləyimiz, əlbəttə ki, bu olmaz. İcazəli deyil. Yəni bu o demək deyil ki, biz onun etdiyini dəstəkləyirik. Bəzi elə bir şey elə düşünür ki, mən lənətləmirəmsə, bəddua eləmirəmsə, deməli mən onu dəstəkləyirəm. Yox. Əlbəttə ki, Hüseynin qətli böyük bir hadisədir, böyük bir faciədir. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləmin nəvəsi idi. Kim ki ona əl uzadıbsa, o əli quruyacaq, qiyamət günü cavab verəcək. Və eyni ilə onun başını kəsəni də eyni ilə öz başını da kəsirlər. O cürlə cəzalandırırlar onu. O cürlə. Ona görə də bu odum deyir ki, biz onu razıyıq o üçün. Əlhamdülillah ki, Həsən də Hüseyndir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, oturmuşdun və səmadan bir dənə mələk gəldi ki, hansı ki, o mələk bu vaxta kimi yer üzünə inməmişdi. Və mənə dedi ki, iki dənə nurla sevin. Bilginə ki, Həsən və Hüseyn cənnətdə cavanların seyididir. Və Fatimə radiyallahu anh cənnətdə qadınların seyididir. Yəni, bu hədis kifayətdir ki, biz onları sevirik, hörmət edirik. Buyur, qədər. Talaq verilib 3 aydan tez qaytarılarsa,
Yəni birinci şans gedirmi onda? Bəli, bəli, bəli. Bir dənə şans gedir, fərq etməz. Onun görə burada bir məsələ də var ki, Şeyxülislam deyir ki, məsələn o 3 ayın içində, 3 ayın içərisində talaq verildi, 3 ay gözlənilir, 3 heyz müddəti. Birdən bir aydan sonra bir də qəzəbləndi, yenə də talaqdırsan, yenə də bir də sayılır, yox, elə bir sayılır. Çünki o bitməmiş, ikincisi gələ bilməz. Sual belədir ki, ər uzaq ölkədədir, xəbər var, danışırlar, lakin qayıda bilmir. Belə olan halda qadın boşanmaq tələb edə bilərmi? Hər halda bunu artıq özləri, öz ailələri ilə həll etməlidir. Aqsaqqallar gəlməlidir, indi bəlkə indi kişini bağlıqda deportasiya ediblər və yaxud da türmədədir və s. olur da elə hadisələr. Onun qadın gələ bir səbirli olsun. Yəni, dərhal boşanmaq istəməsin. Deməli, burada sual verən soruşur ki, səhsiz namazlarda İmam Fatih surəsini oxuduqdan sonra gözləmədən ikinci surəni oxuyur. Arxadakılar Fatihəni oxumalıdır, yoxsa oxumur. Bu məsələ ixtilaflı var, qardaş. İxtilaflı məsələdir. İmamın arxasında Fatihəni oxuyub oxumamaq məsələsi böyük bir ixtilaf olan məsələlərdəndir, fikir məsələlərdəndir. Və bəzi alimlər söyləyiblər ki, imamın arxasında Fatih surəsi imam oxuduqdan sonra oxuyursan. Çünki Allah Rasulü buyurur ki, Fatihəsiz namaz yoxdur. Digər alimlər isə onlar dəlil gətirirlər və deyirlər ki, imamın qiraəti elə sizin qiraətdir. Və Allah Taalanın ayətini oxuyurlar ki, Quran oxunduğu zaman susun və dinləyin ki, rəhm olmasınız. Ona görə də onlar deyirlər ki, bu namaza da aiddir. Əgər imam oxudursa Fatihəni, arxadakilər susurlar, oxumurlar. Doğrusunu Allah bilir. Yəni, mənim üstün gördüyüm və üzərində olduğum Fatihəni oxumamalıdır. Səsli namazlarda oxumursan. İmam oxuyursa, bu sənə kifayətdir. Amma kimsə oxuyarsa, burada heç bir problem yoxdur. Lakin görürsən, bəzən qardaşlar həm belə illə, həm belə. Yox, elə olmaz. İkisindən birini götürməlisən. Buyur qədər. Ata təhkid eləsə, ər boşanmalıdır mı? Boşanmalıdır mı? Yox, dediyimiz kimi. Əgər haqsız yeri istəyirsə, yox. Amma ciddi səbəb varsa, ata bilirsə onu, desin, hə. Ər uzun müddətə həbsə girərsə, qadın boşanma tələb edə bilərmi? Qadınlar səbirli olmalıdır. Yəni, hər halda ailə quranda sevib ailə qurmuşsunuz. Bir-birizi istəyib ailə, gözünüzü yumub evlənməmsiniz ki. İndi hadisə də hər bir kəsin başına çıxır. Ola bilər ki, elə olur ki, görürsən kişi maşın qəzasında avariya düşür, şikəst olur. Qadın qaçır gedir. Və yaxud da əksinə, qadına nəsə olur, kişi qaçır gedir. Elə eləmək olmaz, Subhanallah. Əksinə, ola bilər ki, bəlkə də elə Allah Taala o imtihanla səni sınayaraq cənnətə salacaq. Səni səbir etməyin lazımdır salacaq. Deməli, sual verilər ki, qaytarmaq şansı 2-3 dəfədirsə, 4-cü də ala bilməz, yoxsa 3-cü dəfə də ala bilər? Yox, artıq 3 bitdisə və salam. Yəni, 2 dəfə oldu, 2 dənə şans getdi. Ondan sonra 1 də dedinsə, və salam, bitdi. Yəni, bu 1 sayılması üçün, yəni 3 ayda dəfələrlə desən də bu 1 sayılacaq. 1 sayılacaq, bəli. Və növbəti 3 ayda da yenə desən, ucaq onda 2 gedir. 2 gedir, bəli. Və həmçinin də bəzən görürsən ki, bəzi məhzəblərdə var belə bir şey ki, hansı ki, onlar hiləyə əl atırlar. Necə ki, yahudlər hiləyə əl atırlar. Allah Taala onlara dedi ki, 6-cı günü balıq ovunu etməyin, eləməyin. Və onlar 6-cı günü balıqları buraxırdılar, balıqlar gəlirdilər, düşürdülər tələyə, bazar günü isə onları nə edirdilər? Yığırdılar. Və bəzən məhzəblərdə də var ki, onlar Əziz qardaşlarım, qadındır ki, hansı ki boşanıb, 3 dəfədən artıq uca olub, 3 dəfə talaq olub, artıq ərinə haramdır, qayıda bilməz, ərə gedməlidir. Onlar nə edirdilər? Onlar deyirdilər ki, ged ərə, gedirdi başqa kişiyə ərə, amma yaxınlıq olmurdu. O talaq verirdi, təzdən qayıdırdı buna. Bu hilə idi. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, hər ikisinə də lənət olsun, deyir. Hər ikisinə də lənət olsun, kim o işi eləyəcəksin. Deməli, niqab məsələsidir. Niqab hərdən taxıb taxmamaq olarmı? Niqab sünnədir. Fərz deyil. Fərz olan əl və üz müstəsna olmalı bütün əzaların bağlı olmasıdır. Ona görə də niqabı yəni, vacib etmək lazım deyil. Yəni, istəsən taxa da bilərsən, taxmaya da bilərsən. Yəni, burada heç bir problem yoxdur. Sual verilir ki, ər öləndən sonra yaşı çox olan qadına kim vəl olur? Atası da ölübsə, qadın da yaşı çox olsa. Hər halda, yəni o ailəyə baxan, yəni belə deyək də, o ailənin üzərində olan, məsələn, əgər atasının qardaşı, əmisi ola bilər, varsa böyük varsa, bəyə qardaşı varsa qardaşı ola bilər. Yəni bu cümlədir. Vəlili, ata, qardaş,
böyük adam varsa vəli olmalı. Yəni bəzən görürsən ki, deyirlər məsələn qadın artıq bir dəfə boşanır, ikinci öz özünə ərə verə bilər, düzdür. Amma səhih doğru olan odur ki, yenə də ataya, yenə də qardaşa. Çünki qadındır, ola bilər aldatsınlar da onu və yaxud da hər şey ola bilər. Sual verən soruşur ki, cümədə namazda imam Fatih surəsini oxuyandan sonra biz hə bunu dedik. Bunu dedik. Deməli, burada sual verən soruşur ki, qardaş, ikinci dəfə evlənsən, birinci arvadın razılığını almaq lazımdır, halallıq almaq. Bu məsələ bütün qardaşların narahat edən məsələlərdəndir. Lazım deyil. Yəni, halallıq almaq ehtiyac yoxdur. Və gizlətməyə də ehtiyac yoxdur. Onu da biləcəksən sən. Nə qədər gizlədəcəksən? Ona görə də o Şeyh Sahimiyyə bu barədə sual verirlər, deyir ki, yəni, məndir gizlədən qardaşları təəccüb eləm. Niyə gizlədirsən? Nədən qorxursan, çəkinirsən? Allah Subhanahu taala bu ixtiyarı sənə verib ki, ala bilərsən. Yəni, burada heç bir problem. Və həmçində qadın da çalışmalıdır ki, Allah Taalanın verdiyi bu əmrə itaət etsin. Ərinə qarşı çıxmasın. Ərinə qarşı çıxmasın. Və çalışmalıdır ki, nə etsin? Səbirli olsun. Düzdür, bizdə biraz cəmiyyət elədir ki, bu şeyləri qadınlar çox görmüyür. Amma Ərəb ölkələrinə geçsən, orada iki dənə, üç dənə rahatdır. Yəni, heç bir problem də olmur. Amma bizdə belə problemlər çox olur. Amma yenə də, yəni, bilməsə belə, halallıq almasan belə, yəni, evlənə bilərsən belə. Qadını ilə yaxınlıq etməyən kişinin cəzası nədir? Xüsusən, əgər xəstəlik yoxdursa. Yəni, niyə yaxınlıq edir? Bəlkə cəza tətbiq edir. Yəni, qadına icazə deyil ki, əri əgər yaxınlıq istəyərsə, qadın əgər imtina edirsə, onda o lənət qazanır. Amma kişi ola bilər cəza kimi, hə, eləyə bilər. Yatağa ayırmaq və s. belə var şəriyyətdə. Sual belədir ki, məsciddə İmam Fatihədə Ər-Rahmanir-Rahim əvəzinə Ər-Rahmanur-Rahim deyərsə, surə düz sayılırmı? Mən bilmirəm, elə qirayət var, yoxsa yox. Bəlkə elə qirayət var, ona görə oxuyur eləncənə. Məsələn, Duha surəsi var və Duha və Duhi belə deyənlər var. Qirayət var, amma bilmirəm. Var, yoxsa yox elə qirayət. Amma yoxdursa, səhvdir. Əlbəttə ki, eləncə olmaq, oxumaq olmaz. Demək lazımdır ki, ona ki, düzəltsin səhvini. Maraqlı bir sual var. Deyir ki, qadına deyirsən ki, bəs ərinə itaat elə. Qadın da sənə cavab verir ki, sən sahabə kimi olsaydın, mən sənə itaat edəm. Allah haqqı. O bir dəfəli kökündən vurur. Yox, elə demək olmaz. Eləncə olmaz. Əlbəttə ki, yəni, biz sahabə kimi ola bilməliyik, siz də sahabələrin qadınları kimi ola bilməz. Amma çalışmaq lazımdır nədir? Onlara oxşamaq. Amma ər üçün hədislər gəlib, bəli. Bu itaət olunmaq üçün bu hədislər gəlib, hamı qadınlara aiddir. İstər kişi daxil olsun, istər... Fərqi yoxdur. Ərindirsə, bəs salam. İtaət eləməlisən, qulaq asmalısın. Sual verilir ki, kəlimə-i şəhadəti bilməyən qadınla kəbin kəsmək olarmı? Kəlimə-i şəhadəti bilməyən qadınla kəbin kəsmək? Yəni, xristiyan və yahudi qadından evlənmək olar. Yəni, kişi, müsəlman bir kişi, xristiyan kişi qadın və yaxud da yahudi qadın ala bilər, bu şəriətdə icazə verib. Necə ki, Allah Taala buyurur ki, yəni bu günləri onların kitab əhlinin yeməkləri sizə, həmçin qadınları da sizə halal edildi, bizim yeməklər də onlara, amma qadınlar yox. Qadın xristiyana ərə gedə bilməz. Qadın, müsəlman qadın, yahudi kişiyə ərə gedə bilməz. Amma sən ala bilərsən, əgər onunla yaşaya biləcəksənsə. Yəni, hətta öz belə deyək, dinində qalsa da belə. Ala bilərsən. Və görsən ki, bu biz necədir? O, bəzən təkvidçilər gətirirlər, vəla vəlbəra, dost və düşmən. Şeyh Fovzan Hafizahullah bu məsələni gətirir. Yəni, icazəlidir yahudi qadını almağa, sevmək olar. Və yaxud da xristiyan qadını sevib ala bilərsən. Yəni, bu o demək deyil, sən oyna, nədə onun adı, dinini sevirsən. Dinini sevmirsən. Sadəcə təbii sevgidir ki, Allah Taala yaradıb və sən onu sevib alırsan. Və əgər onunla yaşaya biləcəksənsə o cür, o qala-qala, alıb evlənə bilərsən. Və həmçində şəhadəti yəni ki, xristiyan yahudi qastında, müsəlman sual düz başa düşmədim hər halda. Buyur qardaş. Kişi qadını boşayırsa,
və yenidən barışmaq istəsə və baş, qadın başqa kişi ilə ailə qurubsa, yenə də kişi barışmaq istəsə, onda bu zaman necə olmalıdır? Qadın damaq istəmir. Bu gedib də dəyir. Yəni məcbur, yəni artıq başqasına ərə gedirsə, heç bir şey. Hansan boşalar, onda ümidlər yaranar. Amma belə heç bir şey. Niyə edirsən? Cəmatın ailəsi dağıtmayacaqsan. Yəni ona görə də, yəni əvvəlcədən o şeyləri düşünmək lazımdır, qardaşlar. Salam aleykum. Deməli, baldızım şiədir. Əgər bilsən ki, sahabələr düz alır və yaxud onlara qarşı fikri pisdir, ona qarşı mən necə olmalıyım? Hər halda çalış dəvət et. Yaxın qohumdur deyənə, çalış dəvət et. Bəli, qardaş. Şəriətdə boşananda uşaqlara aliment necə verilməlidir? Belə bir şey var mı? O mehr məsələsi, mehr məsələsi, ona görə təyin olunur ki, qadın boşanandan sonra o mehir qadına verilir ki, qadın müəyyən müddətli özünü dolandıra bilsin, özünə baxa bilsin. Amma o ki, qaldı dünyavi tərəfdən, məsələn, biz bilirik ki, dünyavi qaydalarda aliment tətbiq olunur və aliment ödənilir ki, onu şəriətdə onun necə olduğunu bilmirəm. Allah bir doğrusun. Səhv səcdəsi hansı halda, namazdan qabaq yoxsa sonra edilir? Səhv səcdəsi həm namazın içində, həm namazdan sonra edə bilərsən. Məsəl üçün, namaz qılanda, əgər namazın içində yadova düşdürsə ki, hə, filan şeyi bıraxmısan, təşəhhüdü bitirəndən sonra salam vermirsən. İki dəfə səhv səcdəsi edib salam vermirsən. Amma namazdan sonra yadova düşdürsə, namazdan sonra bu hərəkət edirsən. Deməli, sual belədir. Kişi iki dəfə talaq veribsə və sonra qaytarır, yenidən üçüncü talağı versə, bu zaman qadınlar evdə üç iddə müddəti gözləyir. Deməli, iki dəfə boşanma olub, üçüncü verilir. Həmən üçüncü talaq veriləndə o üç ay sonra axı. Axırıncı da, axırıncı şansda. Bəli. Axırıncı şansda axırda gedirə bilər. Yəni, axırıncı... Axırıncı şansda, məsələn, axırıncı... Məsələn, bu hal bir dediyimiz kimi artıq iki dəfə olub, üçüncüdür. Üçüncüdə var, deyildir, tutaq ki, talaq deyildir. Üçüncü şans, axırıncı şansı. O ucu deyildirsə, artıq ucu gedir öz atasını. Deyildir, ha, üçüncü. Orada üç ay müddət gözləmirsən. Gözləyir, gözləyir. Gözləyir, sadəcə ucu gedir atasının evinə. Çünki ucu artıq o qeyri qayda bilməz. Qeyri qayda... Çünki artıq... Müddətdə, üç ay müddətində qaytarırsınız. Yox, bir şey. Artıq ucu şansı qutarmaq. Evlənir, evlənir. Evlənir, evlənir. Yəni, sonra evlənən sonra da birini gedir. Tədən bir də talaq ola desə, ikidən sayılır o. Yox, dediyimiz kimi o üç heyz müddətinin içərisində lap 10 dəfə desə, o bir sayılır, sıfır değil mi? Hə. Yəni, bir şansın gedir amma da. Bir də imam yoxdursa, kəbin kəsməyə imam yoxdursa. Hə. Məsləman, başqa kim kəsə bilər o kəbin? Qardaşlardan kimsə kəsə bilirsə, yəni o qaydaları bilirsə, eləyə bilər, bəli. Qızın dayısı vəli ola bilərmi? Yox. Vəli... Ata tərəfdən olur. Ata, qardaş, yəni bu cür nə sadanlar? Ona olacaqlar. Meçid imamı olur. Meçid imamı eləyə bilər. Qırmızı pencək və ya gödəkçə geymək olar, nəh gəlib və ya kişi və qadın arasında fərq var mı? Qırmızı rəng məsələsində ixtilaf var. Bəzi alimlər deyirlər ki, qadağandır qırmızı geymək. Niyə görə? Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm qadağan hədislər var. Lakin başqa hədislərdə gəlib Buxarı müsnədəki Allah Rasulü sahabə deyir ki, cümə günü məsciddə çıxdı, əynində qırmızı bir paltar var idi, xalat kimi uzun. Ona görə də səhih görüş bu məsələdə olur ki, dəyərli qardaşlarım, qırmızı rəng geyinmək olar ki, problem yoxdur. Qırmızı rəng geyinmək olar. Deməli, sual belədir ki, tağutu inkar etməyin mənası nə deməkdir? Yəni, bəziləri deyir ki, tağutu siz inkar etmirsiniz. Onlar tağutu inkar etmirsiniz dedikdə nə qəst edirlər? Ümumiyyətlə, tağutu inkar nə deməkdir? Ümumiyyətlə, yəni bu təkvirçilərin deməsi ki, tağutu inkar etmirsiniz, tağutu inkar etməyin nə deməkdir? Onlar tağut deyəndə ancaq bir dənə dövlət başçısı qəst edirlər və salam. Başqa heç kim. Onlar Allahın hökmünə hökm vermirsən deyəndə bir dənə dövlət başçısını qəst edirlər. Başqa heç bir şey qəst edəmirlər. Polislər, bəli, dövlətdə işləyən, dövlətə işləyən, yəni polislər və yaxud da digər orqanları qəst edirlər. Amma Allahın hökmünə hökm verməmək hər bir şeyə aiddir. Şeyx İslam İbn Teymiyyə deyir ki, iki dənə övladın arasında da nədir? Allahın hökmünə hökm verməlisən. Yəni birini üstün tutub, birini aşağı alamamasan. Bu da Allahın hökmüdür. Yəni tağut məsələsi isə Allahdan başqa nə varsa ibadət olunur, hər bir şeyini etmək, inkar etmək, Allahın əmrlərini yerinə yetirmək, qadağalarından çəkinmək.
Xavariciləri dəvət etməyin metodu var mı? Nə dərəcədə doğrudur ki, duraq bir də xavariciləri dəvət edəyim? Xavariciləri dəvət etmək? İndi əgər nəsə öyrənmək istəyirsə, gəlibsə sənin yanına sual cavabla, suallara cavab verə bilərsən, özü də bilirsən. Amma belə ehtiyac yoxdur. Belə getməyə ehtiyac yoxdur. Yəni öyrənmək üçün gəlibsə, sual cavab verirsə, bəli. Qurub dənə sual verir, qardaş. Hər halda qohumdursa, qardaş, yəni çalış qohumluq əlaqələrini saxla və dəvət vaxt var da inşallah. Sadəcə icazə vermə ki, sənin yanında, yəni sahabələrə qarşı nəsə dil uzatsın. Bəli, qardaş. Qardaş, bir dənə təkrar sual verir. Əgər insan şəhadət kəlməsini deyə bilmir, bəli. Lakin deyir, bilir ki, Allaha şərik qoşma olmaz. Qəribə sualdır. Yəni, müsəlmandırsa, ola bilər ki, insan Allah'a inanır, peyğəmbərə tutulur, amma müsəlman Allah'a inanırsa peyğəmbərə, Qurana inanırsa müsəlmandır və salat kesmək olan inşallah. Deməli, xəsarət səbəbindən oturmuş vəziyyətdə namaz qılan ailədə digərlərinə imamlıq edə bilərmi? Bəli, edə bilər. Yəni, oturan vəziyyətdədirsə, oturan vəziyyətdədir, qılır, arxadakilər isə ayaq üstədir, yanlar qılırlar, bəli. Burada sual verən soruşur ki, deməli, ağ saçlar, yəni ağ saçın mənası nə deməkdir? Ümumiyyətlə, yəni ağ saç İslam dinində Peyğəmbər s.ə.v. buyurur ki, kimin ağ saçı varsa çıxarmasın onları. Çünki qiyamət gün onlar deyir, mum saçacaq və həmçində də salıb gətirəcək. Əgər o saçlar, yəni İslam dinində ağarıbsa. Onun görə də o Şeyxülislam niyə görə deyirlər? Yəni Şeyxülislam ləqəblərindən birinin də mənası odur ki, yəni saçının saqqalını İslam dinində ağardan kimsə. Axırıncı sual verə inşallah. Beybirdir. Dediniz ki, dayı vəli ola bilməz. Əgər keçmişdə dayı vəli olubsa, bu kəbin sayılırmı? Yəni keçmişdə artıq eləyiblər eləncə kəbini. Hər halda ata olmayıb da eləncə eləyiblər. Valla, hər halda bu... Atanın zəngi ilə olub. Ata icazı veribsə və salam. Ata icazı veribsə və salam. Bəli. Yetər. Allah sizdən razı olsun. Allah subhanahu wa taala bizə eşidib faydalı qullarına isə. Assalamu alaykum wa rahmatullahi wa barakatuh.